Én középiskolás koromban Vámbéri Ármin könyvein nőttem föl. Orta məktəbdə oxuyarkən Armen Bambarinin kitabları ilə böyümüşəm. Həqiqətən də sehirli, nağıllarla dolu şərqdə yaşamışam. İndi bu möhtəşəm Naxçıvanda olmaq həyatımın ən gözəl təcrübələrindən biridir. Mən buradayam. Xalqı, vətəni, Azərbaycan üçün çox çalışan gözəl insanların arasında. Gələcəyin, o cümlədən Azərbaycanın gələcəyinin iki əsas sirri var. Birincisi odur ki, ortaq uğur hissinə sahib olmaq vacibdir. Amma uğur qazanmaq üçün çox zəhmət tələb olunur. İkincisi isə yaxşı məktəblərimizin olmasıdır. Bax buna görə də tələbələr bura gəldilər. Buradan olan tələbələr isə Katmara və Lakitelekə getdilər. Və bu güclü bağı xəyanət və manipulyasiya ilə dağıtmaq imkansızdır. Legyen sikerélményünk, közös sikerélményünk.